Xaçmaz şəhər sakini Adil Seyfəliyev adlı Facebook istifadəçisi Xaçmaz xəbərləri səhifəsində yer alan şikayət məktubunda yollardan narazılıq edir. Belə ki, narazı vətəndaş yerli rayon rəhbərliyinə xitab edərək qeyd edir ki, dəmir yolunun altındakı ərazi, Vidadi küçəsi bərbaddır. Marşrut avtobusunun hərəkət vaxtı bilinmir. Sürücünün keyfi istəyəndə gəlir. Ümid edir ki, aidiyyatı qurumlar vətəndaş şikayətlərini nəzərə alacaqlar. Qeyd edək ki, narazı vətəndaş sözgedən ərazidən Xaçmaz rayonu Vidadi küçəsindən fotoları da postunda yerləşdirərək icra başçısına göndəriş edib.